Daxili İşlər Nazirliyi Vilayət Eyvazovun əmri ilə işdən çıxarılan Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşı polis leytinantı Murad Abdullayev və aktrisa sevgilisi Pərvin Abiyevə ayrılıb. Abdullayev uzun müddətdir sevgili olduğu Pərvinlə münasibətinə nöqtə qoyub. Ehtimal olunur ki, polis leytinantı bu qərara müzakirələrə səbəb olan videosu yayıldıqdan və bunun nəticəsindən vəzifəsindən azad edildikdən sonra gəlib. Dünəndən etibarən isə Murad Abdullayevin kimliyi barədə sosial şəbəkələrdə müzakirələr gedir. Qafqaz infoya daxil olan məlumata görə 1993-cü il təvəllüdlü Muradın yüksək instansiya məhkəmələrindən birinin sədrinin qardaşı oğlu olduğu bildirilir. Eyni zamanda atası Bakıda tanınmış brilliant mağazalar şəbəkəsinin rəhbəridir.